İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Tanınmış qarmon ifaçısı, xalq artisti, şöhrət ordenli Avtandil İsrafilov vəfat edib. Asabakoma bununla bağlı Mədəniyyət Nazirliyindən məlumat verilib. Qeyd edək ki, İsrafilov 1941-ci il yanvarın 24-də Bakı şəhərində anadan olub. İfaçılıq sahəsində öz dəstixatda olan sənətkar yaratdığı musiqi parçaları ilə milyonların qəlbini fəth edir. İsrafilov dinləyicilərin qəlbində silinməz izlər buraxmış Zemfira, Kəmalə, Nazilə, Aynura, Jalə, Baskalı kimi yüzə qədər musiqi havasının müəllifidir. O, Azərbaycan İfaçılıq Məktəbinin inkişafındakı müstəsna xidmətlərinə görə 1998-ci ildə Azərbaycan Respublikasının xalq artisti fəxri adına 2016-cı ildə şöhrət ordeninə layiq görülüb. O, 2003-cü ildən Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü idi.